Kriştiano Ronaldo futbolçu Əlnəsir yolundadır. Bu gün Ronaldo Ərəbistanı təşrif buyurmalıdır. Onunla birlikdə təbii ki yoldaşı, uşaqları və müəllimləri də Ərəbistan'a gələcəklər. Ona ev tapana qədər futbolçu otellərinin birində məskunlaşacaq. Səbat tibbi müayinə olacaq. Artıq bundan sonra sənəd işləriyə ata keçiriləcək ki, bu protokolların ardından Ronaldo və Əlnəsir arasında rəsmi müqavilə imzalanacaq. Transferin bəzi detalları məlum oldu, dostlar, istəyirəm bundan xəbəriniz olsun. Deməli Ronaldo Əl-Nəsr komandasının hazırkı baş məşqisini dəyişə bilər. Bəli, əgər Ronaldo bu baş məşqçini bəyənməzsə, onun işləyə bilməzsə, sərbəst şəkildə rəhbərliyə bunu bildirəcək və rəhbərlik də onun bu istəyini nəzərə alıb baş məşqçini istefaya göndərəcək. Digər bir maraqlı bənd də var transfer müqaviləsində. Deməli həm El-Nəsir, həm də Newcastle komandasının rəhbəri eyni adamdır. E, beləliklə Newcastlelı komandası e, İngiltərə Premyer Liqasında çempion olarsa, Cristiano Ronaldo Newcastlelı komandasına əgər özü istəyərsə təbii ki, icarəyə gedə bilər. Bəli, biz Ronaldo-nu UEFA Çempionlar Liqasında görə bilərik, əgər Newcastle çempion olarsa və Ronaldo Newcastle-a icarəyə getmək istəyərsə, bu artıq istəyə bağlı olan bir məsələdir. Sabah o gözləyib müqavilə imzasını, daha sonra Newcastle-ın çempion olması Ronaldo fanatları arzu edilebilir.